Aprelin 7-sində Vətəndaş və İnkişaf Partiyası məclisinin iclası keçirilib. İclasda partiyanın qarşıdan gələn prezident seçkilərində iştirakı və partiyanın yeni rəmzlərinin təsdiqlənməsi məsələləri müzakirə olunub. Məclis üzvləri VİP-in prezident seçkilərində öz namizədi ilə iştirak etməsi təşəbbüsünü dəstəkləyiblər. Əliyev çıxışında ölkədə demokratiya, insan hüquqları, siyasi və iqtisadi fəaliyyət azadlığının ciddi şəkildə məhdudlaşdırıldığını bildirib. O deyib ki, bütün bunlara baxmayaraq Azərbaycanın böyük dəyişikliklər dalğasından kənarda qalması mümkün deyil. Prezident seçkilərini Azərbaycanda arzu edilən müsbət dəyişikliklərə nail olmaq üçün böyük imkan kimi dəyərləndirən Əliyev, VİP üzvlərinin və tərəfdarlarının o cümlədən cəmiyyətin ölkədə yeniləşmək istəyində olan mütləq hissəsinin dəstəyi ilə bu məqsədə mütləq nail olacağını bəyan edib. Bizim məqsədimiz, mən qulubrəmizdə demişdim, təsis qulubrəmizdə, partiyanı parlamentli partiyaya çevirməkdir. Amma başaşağı formada yox. Amma onların ayırdığı maddi paya görə yox. Azərbaycanda siyasi sistemin qurulması üçün biz ölkənin siyasi sisteminin inkişaf elətdirilməsi üçün parlamentdə partiyaların gücünün artırılması xəttini başlamışıq, onu da davam etdirmək niyyətindəyik. Məqsədimiz ondan ibarətdir ki, Azərbaycan normal bir sivil dövlətə çevrilə bilsin. Azərbaycan bu seçkilərdən başı yuxarı çıxa bilsin. Azərbaycan dediyim kimi müstəmləkə halında yox, güclənmiş, böyümüş bir dövlət kimi növbəti mərhələyə qədəm qoysun. Mən millətimin böyüklüyünə inanıram. Mən millətimin dünyada ən böyük millət olduğunun fərqindəyəm. Bunu müqayisəli formada deyirəm, bunu şişirdilmiş demirəm. Dünyada bizim millətdən gözəl millət yoxdur. Kim bizə nə deyilsin? Bizim məişətimizdə, ailə münasibətlərimizdə, mədəniyyətimizdə, yaradıcılığımızda Allahın vergisidir. Bu millətin üzərində Allah Taala'nın nəzəri var. Bunu heç kəs unutmamalıdır. Həyatın çətinlikləri ucubatından aramızda olan anlaşılmazlıqları, çətinlikləri millətə ünvanlandırmamalıdır. Bütün diktatorların qabağında millətlər zəif olur. Bütün diktatorların qabağında bütün millətlər. Heç kəs unutmasın bunu. Hətta Alman xalqı kimi nəhəng, böyük, mədəni bir xalqı Hitler özünə qul eləmişdi. Kiçik müddət ərzində, təxminən 20 il ərzində. Hamı bunun şahididir. Stalin 150 milyonluq bir dövləti öz tabəçiliyinə salmışdır. Və mən əminəm ki, biz normal quruluş, ədalətli cəmiyyət formalaşdırdıqdan sonra, insanlarımızın layiq olduğu həyatı onlara verdiyindən sonra millətimizin böyüklüyünü bir daha görəcəyik. Bizim millət İslam dünyasının bir nömrəli millətidir. Bizim millət dünyaya böyük şəxsiyyətlər vermiş millətdir, böyük mədəniyyət vermiş millətdir. Və bu milləti kiçiltməyə çalışanlar özləri kişiyidirlər. Onların kişi olduğunu göstərtmək biz siyasilərin, siyasi qüvvələrin vəzifəsidir. Bizi heç kəs kiçildə bilməz. Ona görə də sizin hamımızdan xahişimiz odur ki, bu işdə yorulmadan, usanmadan əl-ələ verib fəaliyyət göstərtməli, bu seçkilərə qatılmalı, bu seçkilərdə güc nümayiş etdirməli və mən sizə əmin edirəm ki, həmişə dediyim söz var. Mənə görə heç vaxt utanmayacaqsınız. Mənə görə heç vaxt çəkinməyəcəksiniz, mən özümü də aparmayacağım ki, sizin dilimiz artırsa qısa olsun və biz hamıdan yaxşı bu proseslərə qatılıb öz istədiyimiz nəticəni əldə edəcəyik. Və mən sizə söz verirəm ki, namizəd olacağım, bunların zəif olduğunu nümayiş elətdirəcəm, hamıdan güclü olduğumuzu ortaya qoyacağım və çalışacağım ki, Azərbaycanın istədiyimiz gələcək qovuşdurmaq üçün əlimdən gələn hər bir şey edəyik.